Harbeden sonra bütün dünya Ermeni vəhşiliyinin yırtıcı sifətini gördü. Çünkü müharibəyə qədər işğal dövründə həm Ermənistan tərəfi o vaxt işğal edilmiş torpaqlara heç kimi buraxmırdı. Eyni zamanda bu məsələlə məşğul olan vasitəçilər də o qədər də ora getməyə can atmırdılar. Halbuki qanunsuz məskunlaşma hərbi cinayət sayılır. Əgər 90-cı illərin əvvəllərində Ermənistan bu qanunsuz məskunlaşmanı gizli şəkildə edirdisə, son vaxtlar o qədər azğınlaşmışdılar ki, bunu açıq şəkildə edirdilər. İndi yada salmaq lazımdır. Müharibədən əvvəl onların televiziyalarında hansı reportajlar gedirdi? Xaricdən, Suriyadan, Livandan gəlmiş ermənilər Şuşa şəhərində müsahibələr verirdilər. Deyirlər ki, bəli, biz gəlmişik bura, bura Ermənistan torpağıdır, biz burada yaşayırıq. Bunları təbliğ edirdi, hərbi cinayəti təbliğ edirdi və onlara söz deyən yox idi bizdən başqa. Minsk qrupu onlara bir söz demirdi, qanunsuz məskunlaşma tək Şuşada getmirdi, Cəbrayılda da gedirdi, Zəngilanda da gedirdi, Kəlbəcərdə də, Laçında da. Tək Ağdam Füzulidə məskunlaşma getmirdi, çünki orada heç nə yoxdur. Hər şey dağıdıblar, yerlə yeksən ediblər bütün şəhər kəndlərimizi. Amma qalan yerlərdə Zəngilan, Qubadlı, Laçin, Kəlbəcər, Şuşada qanunsuz məskunlaşma gedirdi. Düzdür, az gedirdi, çünki onların insan resursları yoxdur, amma gedirdi. Və bu hərbi cinayətdir. Və bu hərbi cinayətə görə təkcə Ermənistan yox, bax, o cinayətlərə göz yuman da məsuliyyət daşıyır. Və bizim uğurlu əməliyyatlarımız buna son qoydu.